Axşam xeyir, efirdə həftəyə baxış proqramıdır. Ötən həftə Azərbaycan Çindən Avropaya dək orta dəhlizin formalaşdırılmasındakı liderlik missiyasını intensivləşdirdi. Aprelin 5-də Prezident İlham Əliyev Düşənbədə Tacikistanla nəqliyyat, logistika məsələləri başda olmaqla çox geniş sahələri əhatə edən danışıqlar apardı və hökumətlərə konkret tapşırıqlar verildi. Aprelin 7-də isə Azərbaycan Prezidenti Gürcüstanla orta dəhlizdə infrastrukturun genişləndirilməsi, keyfiyyətin yüksəldilməsi, tariflərin uyğunlaşdırılması və s. kimi fundamental məsələləri müzakirə etdi. Aprelin 10-da isə Prezident İlham Əliyevin orta dəhlizin daha bir aparıcı ölkəsi olan Qazaxıstana səfəri planlaşdırılır. Beləliklə, Azərbaycan orta dəhlizin faktiki koordinatoru tarixi rolunu öz üzərinə götürüb və intensiv şəkildə həyata keçirməkdədir. Mən keçən il və bu il Mərkəzi Asiya ölkələrinə dəfələrlə səfərlər etmişəm və bu il hələ edəcəyəm və beləliklə yeni yüklərin orta dəhliz üzrə nəql edilməsi üçün çox gözəl imkanlar var. Və burada həm bütün inzibati məsələlər öz həllini tapmalıdır. Tarif siyasəti vahid prizmadan həll edilməlidir. Eyni zamanda yüklərin cəlb edilməsi üçün və nəqli üçün birgə səylər atılmalıdır və təbii ki, bugün bu məsələdə geniş müzakirə olunub və hələ olunacaq. Prezident bu bəyanatı Qəbələdə baş nazir İrakli Qaribaşvili ilə görüşdə səsləndirdi. İndiki mərhələdə Prezident İlham Əliyevin orta dəhlizlə bağlı əsas hədəfləri bunlardır. İnzibati məsələlərin həll edilməsi, vahid tarif siyasətinin aparılması, yüklərin cəlb edilməsi və nəqlində birgə səy göstərməsi. Beləliklə, Prezident İlham Əliyev orta dəhliz ölkələrini bu üç məsələ üzrə birgə koordinasiya olunmuş fəaliyyətə təşviq etmək üçün səfərlər edir və danışıqlar aparır. Ancaq düşənbədəki və daha sonraki görüşdəki çıxışlardan belə nəticə çıxarmaq olar ki, Prezident İlham Əliyev orta dəhlizi yalnız bir segmentə, nəqliyyat infrastrukturuna söykənən nəqliyyat dəhlizi kimi deyil, geniş sahələri əhatə edən iqtisadi dəhliz kimi görür və bu strategiyanı həyata keçirməkdədir. Düşənbə səfəri zamanı o qədər geniş və hətta geosiyasi mənası olan, məsələn, Tacikistanın neft-qaz yataqlarının Azərbaycan şirkətləri tərəfindən işlənməsi kimi strateji sahələrə dair müzakirələr aparıldı. Sənaye kooperasiyası sahəsində yüngül kimya və dağ mədən sənayesi, tikinti materiallarının istihsalı, alüminium, pambıq lifinin qiymətli və yarım qiymətli daşların və metalların emalı üzrə birgə layihələr, investisiya layihələri, kənd təsərrüfatı, yanacaq energetika sahəsində Tacikistanın neft-qaz yataqlarının işlənməsində Azərbaycan şirkətlərinin iştirakı, nəqliyyat sahəsində Azərbaycan vasitəsilə Tacikistanın yükdaşıma həcmlərinin artırılması. Bu mənzərə artıq yalnız nəqliyyat deyil, bütövlükdə iqtisadi dəhliz mənzərəsidir. Nəqliyyat logistika sahəsinə, sənaye kooperasiyasına, investisiya layihələri ilə bağlı məsələlərə dair konkret tapşırıqlar verilib. Biz Tacikistanda investisiya layihələrini ciddi nəzərdən keçirməyə hazırıq. Ona görə ki, əvvələn Tacikistan bizə yaxın ölkədir. İkincisi, sabitlik hökm sürən ölkədir. İnvestisiyalar yalnız sabitlik və yaxşı investisiya şəraiti olan ölkələrə yönəldilir. Çoxsaylı xarici şirkətlər tərəfindən Tacikistanda fəal sərmayə qoyulması ona dəlalət edir ki, investisiyalar, o cümlədən xarici investisiyalar dövlət tərəfindən qorunur. Mən əsla şübhə etmirəm ki, səfərin nəticələrinə əsasən ən yaxın vaxtda konkret addımlar atılacaq. Biz hökumətlərarası komissiyanın növbəti iclasını bu il Tacikistanda keçirmək barədə razılığa gəldik.
Danışıqlar çərçivəsində biz investisiyalar, sənaye kooperasiyası, kənd təsərrüfatı, nəqliyyat sahələrində və yanacaq energetika kompleksində qarşılıqlı fəaliyyətin istiqamətləri üzərində ayrıca dayandıq. Sənaye kooperasiyası sahəsində yüngül, kimya və dağ mədən sənayesi, tikinti materiallarının istehsalı, alüminiumun, pambıq lifinin, qiymətli və yarım qiymətli daşların və metalların emalı sahələrində birgə layihələrin həyata keçirilməsi üçün böyük imkanlar olduğunu qeyd etdik. Energetika sektorunda Tacikistanın neft-qaz yataqlarının işlənilməsində Azərbaycan şirkətlərinin iştirakında maraqlı olduğumuzu təsdiq etdik. Biz Azərbaycanın əlverişli transit imkanlarından fəal istifadə olunmasını davam etdirəcək, Tacikistanın dövlət və kommersiya strukturlarının yükdaşıma həcmlərini artıracaq. İki ölkə arasında gömrük, maliyyə, investisiya, əmlak, ixracat və sair sahələri əhatə edən 14 sənəd imzalandı. Hazırda Tacikistana Çin investisiyalarının axınının artdığı bir dövrdə Tacikistanın təbii ehtiyatlarının işlənməsi və emal sahəsinə investisiya yatırılması Azərbaycan şirkətlərinə yaxşı imkanlar vəd edir. Eyni zamanda Çin investisiyalarının Tacikistana axını bu ölkədən yük daşımalarının artacağını proqnozlaşdırmaq üçün əsasdır. Oxşar danışıqlar Azərbaycan Prezidentinin Gürcüstanın baş naziri ilə Qəbələdə keçirilmiş danışıqları zamanı da müzakirə mövzusu idi. Nəqliyyat dəhlizi üzrə vahid tarif siyasəti və əsas məsələlərin koordinasiyası, Avropaya qaz nəqlinin artırılması, Avropaya yaşıl enerji nəqli ilə bağlı layihənin reallaşdırılması, Azərbaycanın Gürcüstana investisiyaları və s. Keçən il Avropa İttifaqı ilə imzalanmış anlaşma memorandumuna əsasən biz 27-ci ilə qədər Avropa məkanına, təkcə Avropa məkanına 20 milyard kubmetr qazın nəql edilməsini təmin etməliyik və əminəm ki, biz bu rəqəmə çatacağıq. İndiki geosiyasi vəziyyəti nəzərə alaraq, əlbəttə ki, enerji təhlükəsizliyi məsələləri bütün ölkələr üçün ön plana çıxır və uzun illər Azərbaycanın şirkəti Sokar Gürcüstanda uğurla fəaliyyət göstərir və mənə dünən verilən məlumata görə Sokar Gürcüstanda 11 min kilometr uzunluğunda qaz xətləri çəkmişdir və beləliklə 830 mindən çox abonentə təbii qazı təmin edir. Və gələcəkdə energetika sahəsində əməkdaşlığın yeni istiqamətləri üzrə biz fəal işləyəcəyik. Daha doğrusu bu iş artıq başlanmışdır. Keçən ilin sonunda Azərbaycan, Gürcüstan, Macaristan və Rumıniya önəmli sazişə imza atmışlar və bu ilin fevral ayında Bakıda yaşıl enerji layihəsinin birinci rəhbər komitəsinin iclası keçirilmişdir. Bu geniş miqyaslı layihədir və əlbəttə ki, bu layihənin uğurla həyata keçirilməsi həm 4 ölkənin birgə fəaliyyəti hesabına mümkün olacaqdır. Eyni zamanda bildiyiniz kimi Avropa İttifaqı da bu layihəyə çox böyük önəm verir və təsadüfi deyil ki, Avropa Komissiyasının prezidenti imzalama mərasimində də iştirak etmişdir. Təbii ki, iki tərəfli əlaqələrimizin önəmli hissəsi nəqliyyatla bağlıdır. Burada da bütün işlər uğurla gedir, plan üzrə gedir. Orta dəhlizin həyata keçirilməsində Gürcüstan və Azərbaycan uğurla fəaliyyət göstərir və əlbəttə ki, növbəti mərhələdə yük daşımalarının həcminin artırılması istiqamətində əlavə addımlar atılacaq. Gürcüstanın baş naziri Gürcüstanda yeni infrastruktur layihələrinin anonsunu verdi. Beləliklə Gürcüstanda yeni liman inşa ediləcək, Bakı-Tbilisi-Qars dəmir yolu genişləndiriləcək. Bakı-Tbilisi-Qars dəmir yolunun genişləndirilməsi və yeni limanın inşası layihələri göstərir ki, Prezident İlham Əliyevin Mərkəzi Asiya ölkələrinə səfərləri, Avropa və Çin ilə apardığı siyasət, danışıqlar artıq real nəticələr verməkdədir və orta dəhlizə yük axınının xeyli artacağı gözlənilir.
o qədər artacağı ki, mövcud infrastrukturun genişləndirilməsinə ehtiyac yaranıb. İraqlı Qaribaşvili strateji əhəmiyyət kəsb edən bir ifadə də səsləndirdi ki, gələcəkdə infrastrukturu, dəniz limanları və dəmir yollarımızı birgə inkişaf etdirəcəyik. Biz yeni iş yerləri açmalıyıq və xalqlarımızın firavanlığını təmin etməliyik. Biz eyni baxışa malikik bu sahədə, ölkələrimiz arasında münasibətlərin daha sıx olmağını arzulayırıq. Bunu da əlavə etmək istəyirəm ki, bu orta dəhliz layihəsi, biz bu sahədə birgə koordinasiyalı şəkildə çalışırıq və bizim məqsədimiz də yaxın gələcəkdə bütün bu maneələri aradan qaldıracaq, infrastruktur birgə inkişaf etdirilməlidir, dəniz limanlarımız, dəmir yollarımız, bildiyiniz kimi biz yeni limanın inşası üzərində çalışırıq Gürcüstanda. Bir ildən sonra biz dəmir yolu genişləndirilməsi layihəsini həyata keçirəcəyik. Bakı-Tbilisi-Qars dəmir yolu genişlənmiş şəkildə həyata keçirəcək fəaliyyətini və biz daha çox yüklər cəlb edə biləcəyik orta dəhliz vasitəsilə. Bir daha onu da qeyd etmək istərdim ki, bizim əsas məqsədimiz regionda sülh və sabitliyi təmin etməkdir. Regionda daha çox layihələr həyata keçirilməliyik ki, və gözəl və qardaşlıq mühitində biz işimizi irəli aparacaq. Azərbaycanın mərkəzi Asiya ölkələri, Gürcüstan, Türkiyə və Avropa ilə getdikcə daha da intensivləşən əlaqələri Ermənistanı yeni formalaşan geosiyasi reallıqların diktə etdiyi yeni geoiqtisadi konfigurasiyadan da kənarda qoyur. Ötən 30 ildəki geosiyasi və geoiqtisadi reallıqların məhsulu olan Bakı-Tbilisi-Ceyhan, Bakı-Tbilisi-Ərzurum və Bakı-Tbilisi-Qars layihələrindən Ermənistan öz günahı səbəbindən xeyir götürə bilmədi. İndi yeni reallığın bu layihələrə əlavə etdiyi orta dəhliz, Avropaya yaşıl enerji ixracı layihələri də Ermənistandan yan keçməklə ünvanına çatacaq. Hamı qazanacaq, Ermənistan isə itirməkdə davam edəcək. Bu layihələr Azərbaycanla Gürcüstanı daha da yaxınlaşdırır və strateji müttəfiqlikdən daha yüksək səviyyədə hər iki ölkəni birləşdirməkdədir. Ermənistan isə izqoy və terrorçu İranla müttəfiqliyini gücləndirməkdədir. Qazancın nədən ibarət olduğunu bilmək mümkün deyil. İran-Azərbaycan münasibətləri ötən həftə pisləşmə üzrə yeni mərhələyə keçdi. İran parlamenti Azərbaycana qarşı hədələyici bəyanat qəbul etdi. Azərbaycan parlamenti ona cavab verdi və İranın Azərbaycandakı səfirliyinin 4 əməkdaşı ölkədən deportasiya olundu. Bu, siyasi diplomatik münasibətlərin, diplomatik əlaqələrin qırılmasından əvvəlki mərhələsi sayıla bilər. İran parlamentinin bəyanatında qeyd olunur ki, İslam Əməkdaşlıq Təşkilatının üzv ölkələri Azərbaycanın İsraildə səfirlik açmasını pisləsin. Yəni, İran bununla bağlı İslam Əməkdaşlıq Təşkilatı üzvlərinə müraciət edir. Halbuki, hazırda dünyada İranın yaxın müttəfiqi və Tehranla həmrəy olan bir müsəlman ölkəsinin belə adını çəkmək mümkün deyil. İranda İslam inqilabından sonra aparıcı müsəlman ölkələri arasında İranın yaxşı münasibətdə olduğu bir ölkə belə yoxdur. 1979-cu ildən başlayaraq İranın İslam dünyasında məzhəb qarşı durmasını qızışdırmaq siyasəti yürütməsi, qonşu ərəb ölkələrinə ərazi iddiaları, İslam ölkələri ilə düşmənçilik atmosferi yaratdı. 79-cu ildən başlayaraq İran Səudiyyə Ərəbistanı ilə düşmənçilik siyasəti aparır, ölkənin daxil işlərinə qarışır, Məkkə ziyarətinə nəzarəti ələ almağa cəhdlər edirdi. Nəhayət, Məkkədə qan tökülməsinə də nail olmuşdu.
1998-ci ildən 2000-ci ilədək Əl-Cəzair İranla diplomatik əlaqələrini kəsmişdi. 2016-cı ildə Səudiyyə Ərəbistanı, Bəhreyn, Komoros, Cibuti dövləti İranla diplomatik əlaqələri kəsiblər. Səbəb isə ölkələrin daxili işlərinə İranın qarışmasıdır. İran, İranı müsəlman Səudiyyə Ərəbistanı ilə münasibətləri normallaşdırmağa yalnız son günlərdə Çin deməli cəhdlər göstərir və buna səbəb olur. İran Pakistana qarşı Bəlucistan Azadlıq Ordusu Təşkilatına dəstək verməkdə şübhəli bilinir. Əfqanistanla sərhəd toqquşmaları mütəmadi xarakterlidir. Odur ki, İranın Azərbaycana qarşı İslam ölkələrinə çağırış etməsi bizim üçün nəinki təhdiddir, əksinə İslam ölkələri arasında Azərbaycanın nüfuzunu daha da yüksəltmiş olacaq. Səudiyyə Ərəbistanı ilə İran arasında diplomatik əlaqələrin bərpası hələ İranın razılaşmalara əməl edəcəyi anlamına gəlmir. Belə ki, Səudiyyə Ərəbistanı başda olmaqla Körfəzdəki qonşularla münasibətləri səmimi olaraq normallaşdırmaq üçün İran məzhəb qarşı durmasından və ideologiyasından imtina etməlidir. Məzhəb ideologiyası üzərində qurulmuş, həm də məzhəblərin toqquşdurulması ideologiyası üzərində qurulmuş bir siyasi sistemə malik ölkə bundan imtina edə bilərmi? İran, Səudiyyə Ərəbistanı vətəndaşları olan şiələri Səudiyyə hakimiyyətinə qarşı istifadədən əl çəkəcəkmi? İranın məzhəb siyasətindən əl çəkəcəyi təqdirdə bu, başqa ölkələrdəki İran tərəfdarı olan icmalara necə təsir edəcək? Onlar özlərini İranın siyasi maraqlarının qurbanı saymayacaqlarmı? Bu suallarda elə cavabın demək olar ki, yarısı da var. Odur ki, İranın bu addımı mövcud geosiyasi vəziyyətə uyğun, müvəqqəti addım kimi atması şübhə doğurmur. Səudiyyə Ərəbistanı da özünün təhlükəsizliyini təmin etmək səbəbindən belə bir anlaşmaya gedir. Belə ki, İranın nüvə silahı hazırlamağa çox yaxın olması, Amerika Birləşmiş Ştatları Çin münasibətlərində gərginliyin artıq kulminasiya nöqtəsinə çatması belə deməyə əsas verir ki, İrana qarşı real hərbi əməliyyatların başlanması bəlkə də bir neçə həftə məsələsidir. İran isə bir qayda olaraq Birləşmiş Ştatlar və İsraildən ola biləcək hücumlara cavab olaraq onların regiondakı müttəfiqlərini vuracağı ilə hədələyir. Çinin vasitəçiliyi ilə Səudiyyə-İran anlaşması İrana qarşı hərbi əməliyyatlar başlayacağı təqdirdə Səudiyyə Ərəbistanının təhlükəsizliyini sığortalamağa yönəlib və bunun qarantı Çindir. Ötən həftənin əsas hadisələri qlobal səviyyədə baş verdi. Qlobal səviyyədə baş verənlər isə çox keçmədən bizim regiona və ölkəmizə də mütləq öz təsirini göstərir. Martın ikinci yarısı və aprelin birinci həftəsi Çinin yeni qlobal keyfiyyətdə beynəlxalq səhnəyə çıxdığı dövr kimi tarixə düşə bilər. Çinin prezidenti Ukrayna-Rusiya savaşının dayandırılması üçün vasitəçilik missiyasını və danışıqlar üçün prinsipləri elan etdi. Çin prezidenti Qərblə hərbi siyasi qarşıdurmada olan Rusiyaya səfər edərək Rusiya ilə iqtisadi müttəfiqliyini nümayiş etdirdi və dünyaya göstərdi ki, Çin iqtisadiyyatı Rusiyanın enerji ehtiyatları və geniş bazarı ilə birləşdirilir. Bu isə Çin iqtisadiyyatının perspektivi ilə bağlı proqnozları xeyli yaxşılaşdıracaq. Başqa tərəfdən, enerji təminatı baxımından dünya iqtisadiyyatının ən həssas nöqtəsi olan Bəsrə körfəzində potensial təhdidləri azaltmaq üçün İranla Səudiyyə Ərəbistan arasında münasibətləri normallaşdırmaq istiqamətində hələlik uğurlu olan vasitəçilik missiyasına başladı. Ukrayna-Rusiya savaşında vasitəçilik Çini Avropanın təhlükəsizliyində aparıcı oyuncuya çevirir. Görünür elə buna görədir ki, Amerika Birləşmiş Ştatlarının prezidenti Joe Biden Pekinin vasitəçiliyi haqqında məlumata dərhal neqativ reaksiya vermişdi. Macron və Ursula von der Leyen'in Pekin səfərindən sonra mənzərə belədir. Joe Biden Çinin vasitəçiliyini dərhal bəyənmədiyini bildirmişdi. Zelenski Xi Jinpingi Kiyevə səfərə dəvət etdi və onunla danışmaq istədiyini bəyan etdi. Emmanuel Macron və Ursula von der Leyen
Xi Jinping'in Zelenski ile danışığa çağırdı. Xi Jinping imkan ve uygun şartlar yaranacağı takdirde Zelenski ile danışacağını bildirip. Böylelikle ümumi mənzara belədir ki, Amerika Birleşmiş Ştatları bir tərəfdə, yerdə qalan güc mərkəzləri, o cümlədən də Ukrayna isə başqa qütbdədir. İran-Səudiyyə münasibətlərində vasitəçilik Çinə yaxın şərq kimi strateji regionda siyasi, geosiyasi mövqelərini gücləndirmək imkanı verəcək. Beləliklə, Çin son bir ay ərzində dünyanın iki fövqəladə əhəmiyyətli regionunda yaxın şərqdə və şərqi Avropada ciddi siyasi diplomatik rola iddiasını elan etdi. Çinin Suriyada nizamlamaya dair 4 bənddən ibarət, Fələstin məsələsini iki dövlət konsepsiyası əsasında nizamlamaq üçün 3 bənddən ibarət təklifləri də var. Yəni, Çin yaxın şərqdəki bütün münaqişələrin həllində iştirak strategiyasını tətbiq edir. Bu, yaxın şərqdəki təhlükəsizlik arxitekturasına yeni iştirakçının müdaxiləsi və mövcud aparıcı elementlərin sıxışdırılması deməkdir. Çin prezidentinin Ukrayna ilə bağlı vasitəçilik missiyasına qərbin verdiyi negativ reaksiya Xi Jinping'in Moskva səfərindən dərhal sonra aktuallığını itirdi. Fransa Prezidenti Emmanuel Macron və Avropa Komissiyasının sədri Ursula von der Leyen birlikdə Pekinə getdilər və bu dəfə Macron və von der Leyen Pekini Ukrayna ilə Rusiya arasında vasitəçilik etməyə, amma Rusiyaya hərbi yardım etməməyə çağırdı. Bu, Çinin Avropa təhlükəsizlik sisteminə aparıcı rolda rəsmən daxil olması deməkdir. Avropa Çindən xahiş edir ki, Pekinin Avropada siyasi rolunun artmasına etiraz etmirlər. Bu istiqamətdə güzəşlərə hazırdılar. Tək Rusiyaya hərbi dəstək verməsin. Həm də əgər Çin Rusiya ilə Ukrayna arasında vasitəçi roluna rəsmən başlayırsa, onda Rusiyaya hərbi dəstək göstərməməlidir. Yəni, tərəfsizlik prinsipi bunu tələb edir. Üzbəüz və qapalı danışıqlarda Avropanın Çinə hansı güzəşlər vəd etdiyi isə hələlik bilinmir. Avropa İttifaqı və kollektiv qərb Ukraynada güclü əks hücuma hazırlaşdığı indiki mərhələdə Çini Rusiyaya hərbi dəstək verməkdən çəkindirməyə çalışır və belə görünür ki, buna nail olublar. Çinin qlobal rolunun aktivləşməsində daha bir aspekt yuan, yəni Çinin milli valyutası yuan və dollar savaşının yeni səviyyəyə yüksəlməsidir. Xi Jinping'in Moskva səfərindən sonra dünyanın demək olar ki, bütün aparıcı kütləvi informasiya vasitələri yuanın dünya valyutası dolları əvəz edə bilib-bilməyəcəyinə dair argumentləri müzakirə edir. Doğrudur. Dollar zonasında gərginlik var, amma dolları bütün parametrlər üzrə əvəz edəcək valyuta hələlik yoxdur. O cümlədən də yuan belə bir imkanlara bütün parametrlər üzrə malik deyil. Buna baxmayaraq artıq Birləşmiş Ştatlar Çin qarşı durmasının kulminasiya nöqtəsinə çatdığını göstərən əlamətlər göz qabağındadır. Çin, Birləşmiş Ştatların ənənəvi lider olduğu yaxın şərqdə münaqişələri həll etməklə həm iqtisadi, həm də təhlükəsizlik sahələrində liderliyi ələ alır. Təbii ki, Amerikanı sıxışdırmaqla Çin Ukraynada savaşı dayandırmaq üçün üç tərəfin, Avropanın, Rusiyanın və Ukraynanın razılığını alıb və Avropa təhlükəsizlik arxitekturasının dayağına çevrilməkdədir. Yuan dolları sıxışdırmağın çox mühüm mərhələsindədir. Amerika Birləşmiş Ştatları Tayvanla silahlanma əməkdaşlığını intensivləşdirir. Bütün bu məqamlar maraqların maksimum sayda və ən çox strateji nöqtələrdə kəskin toqquşduğunu və kritik səviyyəyə çatdığını göstərir. Deməli, daha bir hərbi gərginlik ocağının alovlanması hər an gözlənilir və gözlənilməlidir. Bu, toqquşma nöqtələrinin Cənubi Çin dənizində, Tayvan boğazında və ya Bəsrə körfəzində Hörmüz boğazında olması gözlənilir. Ancaq bu yerlərdən hansında baş verəcəyindən asılı olmayaraq, dünyadakı iqtisadi gərginlik, bazarlar arasındakı zəncirlərin qırılması yeni vazaya
keçəcəyi gözlənilir və labiddir. Belə, bugünlük bu qədər. Sağ olun, növbəti görüşədək.